Təxminən bir əsr əvvəl Bakının bu qədim küçələri, evləri azadlıq ideyaları ilə yaşayan azərbaycanlıların mübarizə ocağına çevrilmişdi. O zamandan bəri küçələrdə çox şey dəyişsə də, bu yerlər həmin insanların böyük vətən təəssübkeşliyinin şahidi olaraq qalır. İşğalçı dövlətin bayrağı altında yaşamaq həmin insanları nəinki amallarından döndərmədi, hətta daha da əzmkarlıqla mübarizə aparmağa sövq elədi. Tariximizin bu nadir və şərəfli səhifələrini oxumaq üçün müstəqillik tariximizin əvvəlinə qayıdaq. ...1918-ci il. Azərbaycan xalqının milli istiqlal ideyalarının Rus imperiyası üzərində qələbə çalması ilə bütün şərqdə ilk Respublika üsul idarəsi olan Azərbaycan Cumhuriyyəti elan edilir. Dövlətin başında duran siyasi xadimlər millətin istiqlal şüurunun qələbəsinə nail olurlar. Azərbaycan xalqı bu insanların timsalında öz tarixi, coğrafiyası, milli maraqları və beynəlxalq mövqeyi barədə düşünməyə başlayır. Öz azad səsini bütün sahələrdə bəyan etmiş gənc respublikanın dövründə mətbuat fəaliyyəti xüsusilə seçilirdi. 1919-cu ildə Müsavat Partiyasının rəsmi orqanı sayılan İstiqlal qəzeti Azərbaycançılıq ideologiyası üzərində fəaliyyətə başlayır. Qəzetin şüarı kimi Tofiq Fikrətin millət yoludur, haqq yoludur tutduğumuz yol misraları seçilir. Daxili mütəşəkkilliyin zəifliyi və xarici müdaxilələrin intensivliyi bu mütərəqqi ideyaların həyata keçməsinə imkan vermir. 1920-ci ilin aprelində işğalçı bolşeviklər hakimiyyəti ələ keçirir. Ölkədə hakimiyyət müvəqqəti inqilab komitəsinə verilir. Qanunvericilik funksiyasını həyata keçirən komitəyə yalnız azərbaycanlı kommunistlərin daxil edilməsi bir növ işğal faktorunu pərdələyir. Əhalidə planlaşdırılmış ilkin ideoloji təsirat oyadır. Bolşevizm ideyalarına inanan sadəlöv azərbaycanlılar hələlik bu sistemin tezliklə özlərinə qarşı çevriləcəyindən, mənsub olduqları xalqın zaman-zaman qanının axıdılacağından xəbərsiz şəkildə bu rejimə xidmət edirlər. 11-ci Qırmızı Ordunun hərbi müdaxiləsi ilə dövlət müstəqilliyinin itirilməsi hələ də azadlıq eşqini itirməyən keçmiş müsavatçıları kommunist planlarını alt-üst eləmək uğrunda mübarizəyə sövq edir. Həmin müqavimət ideyaları öz ilkin əməli nəticəsini işğaldan bir il sonra verir. Bu amallar 1921-ci ildə Sovet qanunlarına birbaşa əks gedərək, milli maraqlara xidmət edən gizli qəzet nəşr etmək ideyasını meydana gətirir.
edilir. Cəfər Cabbarlının iştirakı və layihəsi əsasında hazırlanan bəyannamədə onların Azərbaycanın müstəqilliyinin inkişafı üçün hökumətlə əməkdaşlığa hazır olduğu bildirilir. Yekdilliklə qəbul edilən bəyannamə Xalq Daxili İşlər Komissarı Həmid Sultanovun vasitəsilə İnqilab Komitəsinə təqdim edilir. Lakin bolşeviklər əməkdaşlıq təklifinə nəinki göz yumur, hətta əvvəlcə cavab göndərməyi də onlara çox görürlər. Ardınca müsavatçılar hökumətdən rəsmi rədd cavabı aldıqdan sonra gizli fəaliyyətə keçməyi qərar alırlar. Gizli fəaliyyətin ilk mərhələsində müsavatçılar Mirzəbalanın kiçik qala küçəsindəki mənzilində toplaşır. Yeni sovet quruluşu əleyhinə planlar qurmaq və proqram yaratmaq üçün səfərbər olan bu şəxslər məxfiliyi qorumaq üçün heç bir rəsmi protokol yazmır. Təşkilatın müxtəlif yerlərdə ilkin özəklərinin yaradılması işi sürətlə aparılır. Tez bir zamanda Bakının 4 rayonunda, Lənkəranda, Səlyanda, Gəncədə, Aşqabadda və Tiflisdə özəklərin yaradılmasına nail olunur. Mirzəbala Məhəmmədzadə partiya maliyyəsinin təyinatını müəyyənləşdirir. Tapşırıqlar verir və inanılmış fəalları yerlərdə vəzifələrə təyin edir. Konspirativ addımlar atılaraq hər rayonda partiyaya 3 nəfərin rəhbərlik etməsi qərarı alınır və bu 3 nəfərin yalnız bir nəfərlə əlaqə saxlaması zəruri hesab edilir. Mirzəbala Məhəmmədzadə təşkilata əlavə dəstək almaq üçün həmçinin Bakıda yerləşən Türkiyə siyasi nümayəndəliyi ilə əlaqə saxlayaraq onlardan yardım istəyir. Lakin nümayəndəliyin də vəziyyətinin ağır olması yardım məsələsinin baş tutmamasına səbəb olur. Sol müsavat firqəsinin ayrıca bir qolu mətbəə təşkil etmək, mətbuat orqanı yaratmaq və ideoloji işi daha da canlandırmaqla məşğul olur. Gizli mətbəə yaratmaq işi sırf Əbdülvahab yurtsevərə həvalə edilir. Qəzet çapının zəruriliyi diqqətə çatdırılır. Millətin sabahı naminə görüləcək bu işin heç zaman satılmaması üçün masa üzərinə Quran qoyulur. Bu barədə heç kəsə, hətta ən yaxın ailə üzvlərinə belə məlumat verilməməsinə and içilir. Ticarət işləri ilə məşğul olan Əsədullah Məmmədov və Hacıbaba Cəbiyev bu iş üçün maliyyə dəstəyini əsirgəmirlər. Ağa Səlim Rəhimov əski ərəb qrafikalı şriftləri hissə-hissə dövlət mətbəsindən daşıyır. Baraban və şrift kassaları Əl-Həsən Babayevin köməkliyi ilə əldə edilir. Daha doğrusu, avadanlıq millətin mənafeyi yolunda mətbəədən çıxarılır və o dövrdə Qanlı Təpə küçəsində Ağa Səlim Rəhimovun evi yaxınlığında gizlədilir. Prosesin binövrəsi Mirzəbalanın təşviqat vərəqələri və kitabça çap etməsi ilə qoyulur. 7-8 aylıq hazırlıq işlərindən sonra 1922-ci ildə nəhayət çap işləri başlanır. Qəzetin adının yazılış forması 1919-cu ildə dərc edilən İstiqlal qəzetinin adı ilə uyğunluq təşkil edirdi. Qəzet 2 yüzlü A3 formatında olub 2 səhifədən ibarət idi. İlk nömrəsi 30 ədəd çap olunur. Sonradan bu rəqəm 50-yə çatdırılır. Milli Müqavimət Hərəkatı rəhbərliyi belə qərara gəlir ki, mətbu orqanı yalnız istiqlal məfkurəsinə ən sadiq olan insanlara verilə bilər. Oxunandan sonra məhv edilməlidir. Saxlanılması məsləhət. Azərbaycana olan təhdidlərlə bağlı İstiqlal qəzetində çox ciddi siyasi publisistik materiallar çap olunur. Materialların operativ yazılması, əhaliyə çatdırılması çevik bir sistemə söykənirdi. Yazıda heç bir imzadan istifadə olunmasa da, baş məqalələrin əsasən iki nəfər, Mirzəbala və Cəfər Cabbarlı tərəfindən işləndiyi güman edilir. Qəzetdə mühüm ictimai-siyasi məqamlar işıqlandırılır. Hətta o dövrdə Dağlıq Qarabağda yaşayan ermənilərə muxtariyyət verilməsinə həsr olunmuş intibahnamə dərc edilir. Sərt bəyanatda Dağlıq Qarabağ muxtariyyətinin təsisi Azəri Türk xalqına qarşı bolşeviklərin törətdiyi misilsiz xəyanət və cinayət kimi qiymətləndirilir. Fond adlı başqa bir məqalədə isə İstiqlal Komitəsinin maliyyə problemlərindən bəhs olunur.
Burada Məhəmməd Əmin Rəsulzadənin xanımı Ümmülbanudan tutmuş, sonuncu həbs olunan istiqlalçının ailəsinə qədər hər kəsə gizlicə maddi yardım olunması məsələsinə toxunulur. Qəzetdə iki dəfə 1922-ci və 1923-cü illərin aprel ayında Azərbaycanın müstəqilliyinin süqutu ilə bağlı mühüm bəyanatlar verilir. Qeyd olunduğu kimi, məxfilik prinsipinə əsasən buraxılan nömrələr məhv edildiyindən bəyanatın dərc olunduğu həmin nömrələr də fiziki olaraq tarixə qovuşmuşdu. Lakin heyətin fəaliyyətini ölkə sərhədlərindən kənarda davam etdirmiş Mirzə Bala Məhəmmədzadə bu bəyanatı Türkiyədə təkrar nəşr edir. Vətəndaşlar, millətdaşlar, bugün 27 Nisandan 3 sənədir keçir. 3 sənə bundan əvvəl Rusiya ordusu inqilab və kommunizm şüarı ilə vətənimizə soxulmuşdur. Bugün hər kəsə aydın açıqdır ki, 27 Nisan faciəsi kommunistlərin hər yerdə çağırdıqları və bacardıqları kimi Azərbaycan köylü və işçilərinin inqilabı deyil, sadə Rusiya ordusunun vəhşicəsinə istilasıdır. 27 Nisandan sonra edamlar, həbslər son günlərə qədər davam edir. Azərbaycan, türk xalqının fikri, rəyi və arzusu ilə hesablaşan varmıdır? İndiki şuralar Azərbaycanı, türk xalqını təmsil edirmi? Buradakı üzvlərin 70%-i əcnəbilərdən ibarət deyilmidir? Nə haqla indiki şuralar Azərbaycanı türk xalqı adından söz söyləyirlər? Heyət-i Mərkəziyyə, Bakı, 27 aprel 1923-cü il. Çap avadanlıqları əldə edildiyi vaxt gətirildiyi Ağasəlim Rəhimovun evindən daha münasib sayılan Ələbbas Əliyevin gimnaziya küçəsindəki mənzilinə köçürülür. Təhlükəsizlik işlərinin və məxfiliyin bütün şərtlərinə əməl olunaraq 19 nömrədən 15-i onun evində çap olunur. Ardınca Ələsgər Ələkbərov sahibindən xəbərsiz olaraq Salman Rəhimovun evini kirayə götürür. Növbəti 2 nömrə məhz onun mənzilində çıxarılır. 17-ci nömrənin buraxılmasından sonra Rəhimov məsələdən xəbər tutur və təcili olaraq mətbənin evindən uzaqlaşdırılmasını xahiş edir. Nəticədə mətbənin yeri 3-cü dəfə dəyişilir. 18 və 19-cu nömrələr Səttarxan hərəkatının iştirakçısı olmuş keçmiş inqilabçı Hacı Baba Cəbiyevin Çadrovo 62 ünvanındakı evində işıq üzü görür. 20-ci nömrə isə arzu olaraq qalır. Elə 19-cu nömrənin hazırlanması zamanı gözlənilmə. Oktyabr 1923-cü ildə iş başında yaxalanan Ağasəlim Rəhimov və Qurban Musayevin qolları qandallanır. Sonuncu nömrənin bütün nüsxələri müsadirə edilir. Ümumi 20 nəfər saxlanılır. Müxalifliyi aşkara çıxan gizli istiqlalçıların fəaliyyəti yarımçıq qalır. ÇK, bəşəriyyət yaratmaq bəhanəsi ilə milli mücahidlərin məhv edildiyi bir sistemdir. ÇK, bolşevizm adlanan 20-ci əsr barbarlığının edam mexanizmidir. Azərbaycan türklüyü Rus bolşevizmi ilə ölüm-dirim mübarizəsinə başlamışdır. ÇK bu mübarizəni boğmaq üçün gecə-gündüz işləmiş, minlərlə türkü min bir bəhanə ilə tundra çöllərində, Sibirin buzlarında bastırmış, bizim mədəniyyət aləmindən uzaq, fərqli olan ölkələrə sürgün etmişdir. Mirzə Bala Məmmədzadə, Buzlu Cəhənnəmdən. Bütün ehtiyat tədbirlərinə rəğmən, təhlükəsizlik orqanlarının ilk şübhələri hələ bir il əvvəl yaranmışdı. 1922-ci il,
Sol Müsavat firqəsinin işləmək üçün Gürcüstana göndərdiyi iki nəfərin ehtiyatsızlığı ucbatından gizli fəaliyyət göstərən partiyanın taleyi 1923-cü ildə ciddi təhlükələrlə üzləşir. Bəs böyük ideyaları təhlükə altında qoyan bu şəxslər kim idi? Bakıdan Tiflisdə yerləşən Azərbaycan dilli Yeni Fikir qəzetinə göndərilmiş həmin şəxslərdən biri müsavatçı publisist Firudin Hacızadə idi. 21 yaşlı bu gənc təşkilatın tapşırıqlarını sözsüz yerinə yetirir. Mirzə Balanın məktublarını Batuma, Cumhuriyyət dövründə parlamentin stenoqrafçısı olmuş Ədib adlı ikinci şəxsə, onun göndərdiyi poçtu isə yenidən Bakıya çatdırırdı. O zaman bu məxfi yazışmaların Türkiyədəki etibarlı şəxslərlə əlaqə yaratmaq üçün aparılması fikri də istisna olunmur. Bir neçə dəfə təkrarlanan bu göndərişlər növbəti dəfə dəqiq ünvana çatmır. Həmin vaxt ədib Batumda olmadığından məktubu onun dostu Sedat Rəşad qəbul edir. Bu riskli dəyişiklik Çeka işçilərinin fəvqəladə komissiyanın diqqətindən yayılmır. 1922-ci ilin noyabrına qədər məktub artıq təhlükəsizlik orqanlarının əlinə keçmişdi. Vəziyyətdən istifadə edən Zaqafqaziya Çekası ədibin adından Mirzə Balaya məktub göndərir. O, xəttin saxta olduğundan şübhələnsə də cavabı Paştolyana verir. Lakin azacıq sonra Mirzə Bala artıq müşahidə altına alındığını başa düşür. Beləcə, satqınlığın qurbanı olmuş İstiqlal qəzeti öz fəaliyyətini yarada saxlamağa məcbur olur. Təşkilat üzvləri həbs edilir, dindirilmə prosesi başlanır. 3 aydan artıq davam edən kütləvi həbslər zamanı 20 nəfər azadlıq mübarizi saxlanılır. Onlar tanınmış ziyalılar, mətbuat nümayəndələri və qəzetin işıq uzu görməsində maliyyə dəstəyini əsirgəməyən ticarət işçiləri, vətənpərvər gənc qüvvələr idi. Bu üzvlərdən yalnız biri, Mürsəqulu İmanov yetərincə fakt olmadığına görə buraxılır. Digər 19 nəfər haqqında cinayət işi açılır. Onların 11 nəfəri Salovkiyə sürgün edilir. İlk dəfə müsavatın üzvü olduğuna görə həbs olunan Cəfər Cabbarlı bu dəfə İstiqlal qəzetinin gizli fəaliyyətinə görə saxlanılır. Həbs orderini 5 oktyabr 1923-cü ildə şəxsən Az Çeka sədri Mir Cəfər Bağırov imzalayır. Təəssüflər olsun ki, heyət üzvlərindən bəziləri qeyri-insani zorakılıq faktlarına, işkəncələrə tab gətirməyərək əqidə yoldaşlarının adlarını dövriyyəyə buraxmaqla həbslərin kütləviliyinin sürətlənməsinə və əhatə dairəsinin genişlənməsinə xidmət eləyir. Gizli İstiqlal yaradıcılarının sonrakı taliyyələri müxtəlif olur. Onların bəziləri azadlığa çıxır. Bəziləri sürgünə göndərilir, bəziləri isə mühacirətə üz tutmaqla həbsdən yaxa qurtarır və müsavat ideyalarını bütün ömrü boyu təbliğ edirlər. Aralarında elələri də olur ki, tamamilə soraqsız yoxa çıxır. Cəfər Cabbarlı müsavatçı olduğu səbəbi ilə ilk dəfə 1923-cü ilin iyun ayında həbs edilərək Fövqəladə Komissiyanın 19 nömrəli cəza kamerasına salınmışdır. Şəxsi işi mənzilində heç nə aşkar edilmədi kimi sənədləşdirilsə də, evində axtarış aparılmış. Əlyazmaları müsadirə olunmuşdu. Həmin səbəb üzündən Cabbarlının Bakı müharibəsi və Araz çayı piyesləri, onlarla lirik, satirik şeirləri, hekayələri son nüsxə olduğu üçün bugünədək itmiş hesab edilir. Gizli İstiqlal qəzetinin fəalı kimi ikinci dəfə 5 oktyabr 1923-cü ildə həbs olunmuşdur. Ona qarşı intensiv işgəncə kursu 800 gün davam etmişdir. Bu həbs müddətində məşhur Qız Qalası poeması müsadirə olunmuşdur. 8 oktyabr tarixində Xalq Maarif Komissarı Tağı Şahbazinin və katib Cəlalbəyovun
az Çekaya müraciətindən sonra əsər xilas edilərək Maarif komissarlığına göndərilmişdir. Oktyabrın 28-də islah evində saxlanılan ədibin Müsavat Partiyası ilə əlaqəsinin olmaması rəyinə gəlinib. 30 oktyabr 1923-cü ildə həbsdən azad olunmasına qərar verilmişdir. Nəsrullah İsrafilov 5 oktyabr 1923-cü ildə Gizli İstiqlal qəzetindəki fəaliyyətinə görə həbs olunub. 3 il Ağdənizdəki Salovki adalarında, Kem şəhərində əzablı sürgün həyatı yaşamışdır. Cəza müddəti 1926-cı ildə bitsə də, islah olunmadığı nəzərə alınaraq yenidən 3 il müddətinə Uralın Yuxarı Kamski diyarının Çerdın şəhərinə sürgün olunub. 1929-cu ilin oktyabrında 2-ci cəza müddəti başa çatsa da, yenə də sürgündən azad edilməmişdir. Bu hadisədən 2 ay əvvəl Məxfi Şöbənin rəisi Pozov və digər məsul şəxs Kozminin Moskva Birləşmiş Dövlət Siyasi İdarəsinə ünvanlandığı təklifi nəzərə alınaraq Nəsrullah Yusifoğlu İsrafilov yenidən 3-cü dəfə sürgün müddəti ilə cəzalandırılıb. Novruz Ağayev 3 illik həbsə məhkum edilsə də, sonradan azad edilib. Ömrünün böyük bir hissəsini Azərbaycan müəlliflərinin əsərlərinin tədqiqinə həsr etmişdir. Gizli imzaların kimə məxsusluğunu üzə çıxaran şəxsdir. Mircəfər Bağırova müraciətindən sonra sürgün cəzası ləğv edilib və ilk baxışdan klassik ədiblərin irsini toplamaq üçün əslində isə AXC-nin süqutundan sonra Cənuba köçmüş bəy ailələrinin vəziyyətini öyrənmək üçün İrana göndərilmişdir. Ömrünün sonuna dək Bakıda Əlyazmalar Fondunda işləyib. Ələskər Ələkbərov Həmin illərdə xəstəliyə tutulduğu üçün Moskvaya getmişdir. Bakıya həbs prosesi bitdikdən sonra qayıtdığı üçün saxlanılmayıb. Yalnız bir müddət sonra, 1926-cı ildə həbs olunub. Ona müsavatçı olduğuna və gizli fəaliyyətlə məşğul olduğuna görə ittihamlar irəli sürülüb. Lakin maliyyə sahəsində fəaliyyət göstərdiyi Azərbaycan Tədqiq və Tətəbbü Cəmiyyətinə yoxlama komissiyası göndərilərkən təftiş işləri nəticəsində məhbusun fəaliyyətində heç bir qüsur aşkarlanmamışdır. Bütün bunlara baxmayaraq azad olunmayıb, vərəm xəstəliyindən həbsxanada vəfat edib. Hacı Baba Cəbiyev 1906-1907-ci illərdə Səttarxan hərəkatında iştirak eləmiş, keçmiş inqilabçı. 1918-ci ilin Mart soyqırımında öz silahdaşları ilə yuxarı dağlı məhəllələrinin erməni quldurlarından qorunmasında fəal iştirak edib. 5 oktyabr 1923-cü ildə şəxsi mənzilini gizli mətbəyə çevirdiyinə görə həbs olunub. 1924-cü ildə Salovkiyə sürgün edilib. Məhkumluğu 1926-cı ilə dək davam etmişdir. Ağakərim Əliyev 1923-cü ilin iyun ayında müsavatçıların kütləvi həbsinə başlananda Mirzəbala Məhəmmədzadəni bir ay evində gizli şəraitdə saxlamış, buna görə həmin ilin payızında həbs edilərək 3 il Salovkiyə sürgünə göndərilmiş. Təkrar sürgündən sonra Bakıda çekistlər tərəfindən güllələnmişdir. Əbdürrəhman Dayı 1923-cü ilin dekabrın 11-də ilkin olaraq ordersiz həbs olunmuşdur. Birləşmiş Dövlət Siyasi İdarənin xüsusi müşavirəsinin 25 aprel 1924-cü il tarixli qərarı ilə 3 il Salovkiyə sürgün olunub. Cəza müddəti bitdikdən yarım ildə keçməsinə baxmayaraq azad edilmədiyinə görə 1927-ci ildə anası Gülsüm Əbdülova Stalinə müraciət ünvanlayıb. Lakin dayının həbsi müddəti 3 ildə uzadılaraq Urala göndərilmişdir. Xüsusi müşavirənin 1930-cu ilə aid qərarı ilə DSİ-nin Aşqabad şöbəsinin sərəncamına göndərilmişdir. 1937-ci ildə qanlı Sovet repressiyasının qurbanı olmuşdur. Əbdülvahab Yurtsevər 1923-cü ildə həbs edilərək əvvəlcə Kərbəlayı Vəli Mikayılovla birlikdə Şimali Qafqaza sürgün edilmiş. Cəza müddəti bitdikdən sonra Yaroslavlı və Saratovda 11 illik sürgün həyatı yaşamışdır. Sürgündən sonra Daşkənddə çalışmış, İrana və Varşavaya mühacirət etmişdir. İkinci Dünya Müharibəsi zamanı Türkiyədə hüquq təhsili almışdır. Ankara Radiosunda Farsça Siyasi Xəbərlər proqramının başçısı olmuşdur. 1959-cu ildən ömrünün sonuna, yəni 1976-cı ilə qədər İstanbulda Azərbaycan Milli Mərkəzinə rəhbərlik etmişdir.
Mirzəbala Məhəmmədzadə, Gizli İstiqlal qəzetinin təsisçisi, həbsdən yayına bilmiş. 1924-cü ilin mayında İrana gedərək Ənzəlidə mühacirlərin fəaliyyətinə başçılıq etmişdir. 1927-ci ildə Türkiyəyə köçmüş, İstanbul Universitetinin hüquq fakültəsini bitirmişdir. 1931-ci ildə SSR-nin tələbi ilə Türkiyədə müsavatın fəaliyyəti qadağan edildikdən sonra Məhəmməd Əmin Rəsulzadə və onun silahdaşları ilə Varşavaya köçüb. Berlində nəşr olunan İstiqlal qəzeti və Qurtuluş jurnali ilə əməkdaşlıq edib. 1949-cu ildə Ankarada Azərbaycan Kültür Dərnəyinin əsasını qoyub. 1955-ci ildə Rəsulzadənin vəfatından sonra Müsavat Partiyasına və Azərbaycan Milli Mərkəzinə rəhbərlik edib.